onda siz bayaq qeyd elədiniz az öncə ki Rusiya Ukrayna müharibəsi yeni silahların bir növ poligonuna çevrildi. Rusiya kaliberləri nümayişləttdirdi. Birləşmiş Ştatlar HIMARS sistemləri də nümayişlət etdirib istifadə olunmuşdu, amma Rusiya qarşı ilk dəfə öz imkanlarını. Və eyni zamanda birsə yeniliklər də qeydə alındı. Məsələn İranın dronları İranın zərbə dronları, qiyməti ə, hardasa 20 min dollar olan dronları hazırda elektrik stansiyalarını qorumaq üçün Ukrayna yer ə, göy raketləri ilə vurmaq məcburiyyətindədir. Yəni o dronun qiymətindən 200 qat, 300 qat baho olan raketlərlə vurmaq ə, məcburiyyətindədir. Sizcə bu müharibət daha hansı sürprizlər gətirə bilər? Sürfərbi texniki baxımdan. Çox geniş bir sualdır. Buna bəlkə də Mən sizə daha qısa cavab verəcəm, çalışacağam biraz qısa olsun ə ilk öncə gələc silahların tətbiqinə təbii ki ilk dəfədir ki AB şəhirlər Rusiya silahları İraq müharibəsindən sonra belə aktiv bir şəkildə üzə gəlir. O zaman İraqlı mütəxəssislər belə deyə istifadə edilsə, burada birbaşa rus və ukraynalılar hərəsi əldə etdiyi silahları bir-birinə qarşı imkanlarını göstərir. HIMARS kifayət qədər üstün bir xüsusiyyətlər göstərir. Ümumiyyətlə dünya idarə olunan silah sistemlərinə tərəf yönənlənib, meyllənib. Dəqiq zərbə və s. Məsələn o Solidar və Bakhmutdan danışırıq. Mən oranın peştdən çəkilmiş artilleriya zərbələrinin, Minoyopların topların e, belə deyək düşdüyü çuxurları və aydım. İnanırsınız, torpaqda boş yeri yoxdur. O yol kəsişməsi ki var, qoşunların hərəkəti üçün, görünür orada nə isə bir körpü olub, nə isə sırf o yolu məhv eləmək istəyiblər. O qədər dəlik var ki, mermilərdən. Deməli, mermi mermiyə girib, o qədər çox sayda mermi atılıb. İndi burada keçək silahların, belə deyək, sırf bu İran dronlarına, şahid dronları və mühacir altları biz Ukraynada ə tətbiqini görmüşük. Həm də onlarda məsələn bir dənə mühaciri mən Ukrayna tərəfindən istifadə edildiyini görmüşəm. Tam sağlam vəziyyətdə hal keçiriblər. O da biraz bahalıdır. İkinci bu şahid puallarının 131 və şahid 136 versiyaları var. 136-lar daha çox görünür, daha çox da vurulur. Son günlərdə biraz vurulan pualların sayında azalma var. Deməli ki, tətbiq azalıb ki, vurulmasdı santdı. Zaman-zaman avomatla vurulduğuna dair Ukrayna mənbələri belə bir məlumat yaymışdılar. E burada maraqlı olan başqa bir məsələdir. İran puallarının bəziləri sağlam bir şəkildə ələ keçirilir və dərhalda e mütəxəssislər cəlb olunur. Böyük ehtimalla burada e, Ukraynanın müttəfiqləri də var. Yalnız Ukrayna tərəfi deyil. Tutaq ki, AB-dən ansız mütəxəssislər ola bilər və ya həm də Fransadan, İngiltərədən mümkündür. Kim var isə gəlib baxırlar. Bu nədan ibarət imiş? Bu İran necə bu puanı əldə edə bilirdi? Nizasızdır. Baxırlar, məlum olur ki, bu puallarda Rotax 912 mühərriki aşkarlanır. İstehsal olunub Avstriyada, daha əvvəl bu Avstriya şirkəti idi, Rotax şirkəti. Sonra isə bu şirkəti Kanada nın Bombardier şirkəti aldı və adlandırdılar Bombardier Rotax. İndi sual yaranır ki, bu mühərriklər necə oldu ki, İrana verildi? Eu bu məsələyə Kanada da münasibət bildirməyən qalmayıb. Baş nazirdən tutmuş, üzü şirkət rəhbərliyinə qədər hamı bu barədə danışır və heç kim də demir ki, biz bunu ixrac etməmişik. Bu cümləni işdə də yoxdur. Görünən odur ki, tək mühərrik deyil, məsələn, altimetr deyirlər, hündürlük ölçən. Hansı hündürlükdə ölçür? Lazer bir qurğudur. Sensorlar, sonra kameralar, optik kamera və digər elementlər 52 element var İranda istehsal olunmayan. Bunun 40 ədədi Amerika və Avropa ittifaqı ölkələrinə aiddir. Çindən çox az bir şeylər, çox az bir şeylər var pualarda. Çin olsaydı yenə də bunun bir adı var idi ki, Çində çoxdu da, podvalda, döşəmənin altında bir yerdə kiçik fabrikdə nələrsa hazırlaya bilirlər. Amma... Ona görə Çinə sanksiya tətbiq edirlər, təhdid edirlər. Amma ama... indi burda maraqlı orasıdır ki, həmin Rotax-ı əvvəllər bayraqlar da istifadə edirdi. 2020-ci ilin oktyabrında baxın, müharibə başlanandan bir neçə gün sonra bəli. bayraqlar havada görünən kimi Türkiyə qadağa qoydular onun satılmasına və sair. Ondan sonra Türkiyə öz mühərriklərini bilirdi, belə bir şey ola bilər. Artıq öz mühərriki nusr. Həm də optik e, başqa bir şirkətdə onun e, bilirsiniz optik elektron sistemi vardı. Hədəf göstərən tuşlamanı təmin edən. Onu da Türkiyə özünçün qoydu. Bunu qoyduq bir tərəfə. Necə ola bilər ki, bir NATO üzvü olan bir ölkə öz həm e, belə deyək, müttəfiqinə e, sanksiyalar qoyur, amma İran hansı ki bütün dünya, o cümlədən NATO və Avropa ittifaqı İran'a qarşı savaşır, İran'a əl altdan mühərriklər ötürülürlər. Çox maraqlı bir məsələdir və hesab edirəm ki bu skandal daha da getdikcə daha da böyüyəcək. Böyük bir qalmaqal yaranmalıdır. Necə ola bilər ki, məsəl Amerikanın özünün də şirkətləri var. Onunla da Amerika şirkətinin məhsulu var. E, puanın yabana, yabana. Bəli, bu kifayət qədər ciddi rəqəm. Necə ola bilər? Amerika İranla belə deyə terroru dəstəkləyən bir dövlət elanı eləsin. Amma bu tərəfdən də o alanında... şirkətləri abış belə deyəs sistemlərindən, avadanlıqlarından istifadə eləsin. Tamamilə absurd bir şeydir, amma bu bir faktdır. Bu bir daha onu göstərir ki, sanksiya deyiriksə, bu sanksiyanın da artıq içili standartı var. Yəni kima qarşı təqribən. Yəni sanksiya varsa, sanksiyadan yayınmaq yolu da var. Böyle Dünyada pulun ellenmediği mesele kalmadı demek.